Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Gənc Tamaşaçılar Teatrının aktyoru, əməkdar artist Vahid Əliyevin səhhəti pisləşib. Biqaz xəbər verir ki, bu barədə Qaynar İnfoya teatrdan məlumat verilib. Bildirilib ki, aktyor infarkt keçirib. Həkimlər aktyorun vəziyyətini ağır qiymətləndirib. Onlar deyir ki, təcil olaraq açıq ürək əməliyyatı keçirilməlidir.